Og så er vi til at være amatør. Åh, hvad bliver det derude, der var det? Hvor bare ikke til Shumon Warhaus til Lundgård, Halay Oyej. Çeçenistan prezidenti Ramzan Kadyrovun Ukraynaya göndərdiyi azyaşlı oğlanları Adem, Ali və Əhməd 3 Ukraynalı əsirlə birlikdə Groznaya qayıdıb. Çeçenistan rəhbərinin 14, 15 və 16 yaşlı oğullarının əsirləri atalarına təqdim etmələrinin görüntülərini Ramzan Kadyrov özünün Telegram kanalında paylaşıb. Kadyrovun oğulları əsirləri atalarına hədiyyə gətirdiklərini deyib. Orta bir şey böyle ama çok. Ne bir de oğlu da var. Babayı çeşmeyi bu havuz. Şey, Lorgo'ya halay oğlu. Pleniş, hani yatıyor. Hani hopa derek yok.